Buradan bir müraciət etmək istəyirəm. Azərbaycan Respublikasının Daxili İşlər Naziri cənab Vilayət Eyvazova, cənab hörmətli nazirimiz Vilayət müəllim, mən sizə bildirmək istəyirəm ki, 2015-ci ildən bugünə kimi hal-hazırda Xəzər rayonu polis bölməsinin rəisi vəzifəsində çalışan Əli İbrahimovla böyük bir ev mübahisəsi yaşayıram. Cənab nazirimiz, baxmayaraq ki, dəfələrlə o insana müraciət etdim. Artıq 7 ildən çoxdur ki, o insan mənim evimi mənimsəyib geri qaytarmır. Mən bir Azərbaycan qadını, bir Azərbaycan anası, bir Azərbaycan xanımı olaraq üzümü sizə tuturam və bu işdə bizə köməklik etməyinizi xahiş edirəm. Mən düşünürəm ki, hər bir məmur öz kürsüsündə oturaraq vətəndaşların problemlərini kömək etmək, onların qayğısına qalmaq, yerinə yetirmək. Dəfələrlə də Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev öz çıxışlarında vurğulayıb ki, hər bir məmurun borcu odur ki, öz vətəndaşlarının qeydinə qalıb onların problemlərini həll etsin. Lakin bu günlərim mənim isə problemim bir dövlət məmuru polis rəisi ilədir. Artıq 7 ildən çoxdur. Mən nə qədər bacarsam da, nə qədər çalışsam da bu problemin həll yolunu tapa bilmədim. Və məcbur qalıb buradan üzümü sizə tutaraq sizdən mənə kömək etməyinizi və bu işin ədalətli aparılmağı üçün sizə müraciət etdim. Və cənab nazir, mən düşünürəm ki, siz bizim bu işimizdə bizə öz köməkləyinizi göstərib, bu işin düzgün aparılmağında bizim yanımızda olacaqsınız. Və lazımı olarsa, yetərincə mənim əlimdə dəlillər və sübutlar var. Mən onları təqdim etməyə hazıram. Öncədən təşəkkür edirəm. Çox sağ olun diqqətinizə görə.